O çərşənbəsidir, 2026-cı ildir. Kürdəmirdə Qaradokdayam. Kürdəmirdəki evdəyəm. O çərşənbəniz mübarək olsun. Kim ki bizi istəyir, xətrimizi istəyir, təbrik eləyirəm hamısını. Öz ailəmi, öz qohumlarımı, yaxınlarımı, dostlarımı, tanışlarımı, vəzifədə işləyən, bizi tanıyan, hörmət eləyən hər kəsin çərşənbəsini təbrik eləyirəm. Gələn il bu vaxta kimi bütün arzularınızın həyata keçməyini diləyirəm. Öpürəm sizi, sizinlə fəxr eləyirəm, sizi çox istəyirəm. Var olasınız, minnətdaram sizə. Həmişə həmrəy olaq, birlik olaq. Kimdirsə uzaqdadırsa da o adam özünü qəribsizlikdə hiss eləməsin. Bizim ürəyimizdədir. Var olasınız, təşəkkür eləyirəm. İyi ki varsınız deyirəm. Sağ olun.